Hər vaxtınız xeyir. Azərbaycanın əsas ticarət tərəfdaşları ilə ticari-iqtisadi münasibətlərin genişləndirilməsi, habelə Azərbaycan istehsalı olan məhsulların ənənəvi bazarlarda mövqelerinin möhkələndirilməsi və yeni bazarlarda Azərbaycan məhsullarının satışının təmin olunması üçün bir neçə ölkədə Azərbaycanın ticarət nümayəndəliyi fəaliyyət göstərir. Real intervyunun bu dəfəki qonağı Azərbaycanın Çindəki ticarət nümayəndəsi Teymur Nadiroğludur. Biz onunla iki ölkə arasında ticari-iqtisadi münasibətlərin hazırki vəziyyətinə və perspektivlərinə danışacağıq. Teymur, hoş gördük. Hoş gününüz olsun. Teymur, istəyirəm ki, ilk olaraq Azərbaycan ilə Çin arasında ticari-iqtisadi münasibətlərin ötən ilki yekunlarını nəzər salaq. Bilirik ki, ötən il bütün dünyada COVID-19 pandemiyası bir çox iqtisadi fəaliyyətlərə öz mənfi təsirini göstərdi. Bu pandemiya Azərbaycan-Çin iqtisadi münasibətlərinə hansı təsirləri göstərdi və ümumiyyətlə, keçən ilin yekunlarını necə xarakterizə edərdiniz? Çox doğru vurğuladınız. Keçən il iqtisadi baxımdan mürəkkəb bir il olaraq yadda qaldı. 2019-cu ildə gördüyümüz bir çox işlərin bəhrəsini məhz 2020-ci ildə gözləyirdik və ilə İqtisadiyyat Nazirliyi tərəfindən hazırlanan yeni strategiya və iş planı ilə daxil olduq. Etiraf edim ki, ilin əvvəlində COVID-19 pandemiyasının sürətlə yayılması, yəni bu Çini nəzərdə tuturam, hamı kimi ticarət nümayəndəliyini də hazırlıqsız yaxaladı. Amma buna baxmayaraq, iqtisadi proseslərin gedişatına uyğun olaraq biz də öz strategiyamızı mövcud vəziyyətə uyğunlaşdırmağa çalışdıq. Nəzərə alın ki, Çində birinci rübün iqtisadi göstəriciləri bəlkə də ölkənin son 30 ildə ən mənfi göstəriciləri olaraq yadda qaldı. Amma ikinci rübün sonundan üçüncü rübdən başlayaraq iqtisadiyyatın bərpa templəri ciddi şəkildə sürətləndi. Nəticə etibarilə 2020-ci ildə Azərbaycanın Çinə qeyri-neft ixracı 19% artım göstərmişdir. Ümumi bundan başqa Çin gömrük administrasiyasının statistikasına istinadən əgər 2019-cu ildə təxminən 41 çeşiddə məhsul Azərbaycandan Çinə ixrac edilmişdirsə, 2020-ci ildə 73 çeşiddə məhsul Çinə ixrac edilmişdir. Ümumi ticarət dövriyyəmiz təxminən 15% düşmüşdür ki, bu da əsasən Çinə ixrac etdiyimiz neftin bazarda qiymətinin aşağı düşməsi səbəbi ilə izah edilir. Teymur müəllim, cariyə üçün Azərbaycan-Çin ticari-iqtisadi əlaqələrində hansı perspektivləri? Ümumiyyətlə, Azərbaycan məhsullarının Çinə ixrac perspektivlərini necə qiymətləndirirsiniz? Azərbaycan məhsullarının Çinə ixrac perspektivləri olduqca çox genişdir və mən bu fikri indi bir neçə vacib amilə dayanaraq sizə əsaslandırmağa çalışacağım. Düşünürəm ki, ən vacib və ən birinci amil dövlət başçılarının siyasi iradəsi və dostluğu. Habelə ölkəmizin Çinin ilə irəli sürdüyü kəmər və yol təşəbbüsündəki aktiv rolu iki tərəfli əməkdaşlığın inkişafında çox böyük önəm daşıyır. Qısa olaraq, bu Çin tərəfi üçün Azərbaycanın dost ölkə olması anlamına gəlir və onlar Azərbaycanla iqtisadi və ticari əməkdaşlıqla əlaqələrin genişləndirilməsində çox maraqlıdır. İkinci amil son zamanlar Çinin apardığı açıq qapılar siyasətidir və xarici ölkələrdən ixrac mallarının genişləndirilməsindən ibarətdir. Və bu siyasət çərçivəsində Çində idxalı təşviq edən fərqli platformalar mövcuddur və yaradılır. Qeyd edim ki, biz də bu platformalardan çox aktiv şəkildə istifadə edirik. Üçüncü amilə gəldikdə isə İqtisadiyyat Nazirliyinin Azərbaycan ixracatçılarına göstərdiyi mühüm dəstək mexanizmları. Bu xüsusda Asproma, Kobiya və təbii ki, ticarət nümayəndəliklərini qeyd etmək istərdim. İzləyicilərimizə əmin edirəm ki, çox az sayda ölkələr öz ixracatçılarına dövlət səviyyəsində bu qədər dəstək göstərir. Və dördüncü amil təbii olaraq Azərbaycanda yüksək keyfiyyətli və rəqabət qabiliyyətli məhsulların mövcudluğudur. Bütün bu sadalanan amillər Made in Azərbaycan brendi altında məhsullarımızın təşviqi, satış kanallarımızın genişləndirilməsi, dövlət səviyyəsində göstərilən mütəmadi dəstək ixracatçılarımızı Çin bazarında böyük perspektivlər vəd edir. Amma məsələnin başqa bir tərəfi də var.
Hamımız bilirik ki, Çin dünyanın ikinci ən böyük iqtisadiyyatıdır. Eyni zamanda Çin 2020-ci ildə böyük iqtisadiyyatlar arasında yeganə artım tempi göstərmiş bir ölkədir. Belə ki, ötən ildə Çinin 2,3%-lik artım nümayiş etdirmişdir iqtisadiyyatı. Təbii olaraq, Çin bazarının perspektivlərini yalnız biz yox, bütün dünya görür. Və bütün dünya bu bazarda bir pay əldə etmək istəyir. Və bu deməkdir ki, Çin bazarında şiddətli bir rəqabət mövcuddur. Bu qədər ciddi bir rəqabətin mövcud olduğu bir bazarda isə şərtləri təbii olaraq alıcı diktə edir. Yəni biz Çin bazarının mütəmadi olaraq dəyişkən tələblərinə uyğunlaşmalıyıq. Mən sizə onlarla misal çəkə bilərəm ki, dünyanın belə deyək, nəhəng şirkətləri öz məhsulları ilə Çinə daxil olarkən buradakı istehlakçıların istəklərini nəzərə almayıblar və sonunda Çin istehlakçıları tərəfindən cəzalandırılıblar. Bunu mən niyə xüsusi olaraq vurğuladım? Çünki bəzən elə bir fikir yaranır ki, Çin dünyanın ikinci böyük iqtisadiyyatıdır. Geniş alıcı kütləsinə malikdir. Alıcı kütlənin imkanları durmadan genişlənir və bu səbəbdən istədiyiniz məhsulu istədiyimiz formada Çinə sata bilərsiniz. Günlərin birinci hissəsində qeyd olanlar həqiqəti təbii olaraq əks etdirir. Amma ikinci hissədə qeyd olanlar isə tamamilə fərqlidir. Məhz buna görə məhsullarını bizim iş adamlarından söhbət gedir. Çinə ixrac etmək istəyən şirkətlərimiz bu incəlikləri nəzərə almaqla Çin bazarını uzunmüddətli bir sərmayə kimi baxmalıdırlar. Anlaşılan dillə desək, məhsulumu ixrac etdim və bununla işim bitdi fikri yanlış bir fikirdir. Bazarı mütəmadi olaraq araşdırmalısınız, ona uyğunlaşmağı bacarmalısınız və bazarın tələblərinə riayət etməlisiniz. Yalnız bu halda siz Çində böyük uğur əldə edə bilərsiniz. Və deyərdim ki, bu çətin prosesdə bizim şirkətləri, Azərbaycan şirkətlərinə dəstək ola biləcək qurumlarımız mövcuddur. Elə biz ticarət nümayəndəliyi olaraq şirkətlərimizə mütəmadi olaraq dəstək göstəririk və göstərməkdə də davam edəcəyik. Termin abim, bildiyiniz kimi 2017-ci ildən başlayaraq Azərbaycan Made in Azerbaijan vahid ölkəsinin dilə Çində keçirilən nüfuzlu sərgilərdə, o cümlədən dünyanın ən böyük idxal sərgisi olan Şanxay idxal sərgisində, beynəlxalq idxal sərgisində iştirak edir. Bu il belə bir sərgilərdə iştirak nəzərdə tutulubmu? Bəli, ümumiyyətlə mütəmadi olaraq sərgilərdə iştirak etmək ölkəmizin ixrac strategiyasının yalnız bir hissəsidir. Bu məhsullarımızın Çin bazarında təşviq mexanizmında vacib rol oynayır. Mən keçən il, məsələn, biz Çində 4 sərgidə vahid ölkə stendi ilə iştirak etdik. Baxmayaraq ki, bir çox ölkələr iştirak etməkdən imtina etmişdilər. Biz isə tərsinə iştirakımızla bir mesaj vermək istədik. Heç bir çətinliyə baxmayaraq, Azərbaycan şirkətləri öz öhdəliklərini yerinə yetirməyə qadirdilər, hazırdılar və biz Çin bazarında maraqlıyıq. Düşünürəm ki, bu tərəfdaşlarımız tərəfindən də, Çinli tərəfdaşlarımız tərəfindən də çox müsbət olaraq qarşılanmışdır. Bu il isə ən azı 5 və ya 6 sərgidə iştirak etmək niyyətimiz var. Niyyətimiz var dedikdə, təbii ki, bu COVID-19 ilə bağlı vəziyyətdən asılı olan bir məqamdır. Yalnız cari ilin aprel ayında biz hardasa düz 3 sərgidə iştirak edəcəyik. Birincisi Çendu şəhərində baş tutacaq və 2 fərqli sərgidən ibarət Çinin ən böyük alkoqol içkilərinə həsr olunmuş bir sərgidir. Bu sərgidə biz İqtisadiyyat Nazirliyinin dəstəyi ilə Aspromanın və Ticarət Nümayəndəliyinin təşkilatçılığı ilə qatılırıq və Azərbaycanın aparıcı 13 şirkəti öz məhsullarını bu 2 sərgidə nümayiş etdirəcək. İkinci sərgidə isə Çindaş şəhərində baş tutacaq. Orada isə ümumi olaraq qida və
içki, qida və içki sektoruna aid olan məhsullarımız nümayiş etdiriləcək. Bundan başqa iyun ayında Harbin Exposuna qatılmaq niyyətimiz var. İkinci yarım illikdə isə Pekində keçirilən və xidmət ticarətinə həsr edilmiş Çinin ən önəmli sərgisi olan SIFT isə qatılmağı planlaşdırırıq və noyabr ayında isə Şanxay şəhərində baş tutacaq 4-cü Çin beynəlxalq idxal sərgisində iştirakı planlaşdırırıq. Bildiyiniz kimi bir neçə il bundan əvvəl Prezident İlham Əliyevin təşəbbüsü ilə Azərbaycanın bir neçə ölkədə ticarət nümayəndəliyi yaradılıb, o cümlədən Çin Xalq Respublikasında. Ticarət nümayəndəliyinin iki ölkə arasında ticari iqtisadi münasibətlərin inkişafındakı rolunu necə qiymətləndirirsiniz, fəaliyyəti nələrə əhatə edir? Ticarət nümayəndəliyinin adında ticarət sözü olduğundan belə bir fikir yaranır ki, ticarət nümayəndəliyi yalnız iki tərəfli ticarət əlaqələrinin genişləndirilməsi ilə məşğul olur. Əslində isə ticarətin təşviqi, məhsullarımızın tanıdılması, satış kanallarımızın genişləndirilməsi, yeni tərəfdaşların tapılması və bazarın araşdırılması işimizin yalnız bir hissəsidir. Bundan başqa, ticarət nümayəndəliyi həmçinin investisiyaların cəlb edilməsində, şirkətlərimizin Çində hüquq və mənafelərinin qorunmasında və ümumi olaraq iqtisadi əlaqələrin genişləndirilməsində fəal iştirak edir. İşimiz bu istiqamətlərdə bir neçə hissəyə bölünür. Yalnız 2020-ci ildə 4 investisiya layihəsi üzərində iş aparılıb. Yüksək texnologiyalara aid bir investisiya layihəsinin birinci mərhələsi artıq həyata keçirilməyə başlayıb. Qalan layihələrin icrası isə pandemiya səbəbindən təxirə salınsa da, hal-hazırda bu layihələr üzrə danışıqlar artıq bərpa edilib. Ötən il 2018 və 2019-cu illərlə müqayisədə təbii olaraq pandemiya səbəbindən fəaliyyətimiz məhdudiyyətlər çərçivəsində həyata keçirilsə də, ölkənin əlverişli investisiya mühiti və nəqliyyat tranzit imkanları Çinli iş adamları arasında təbliğ etmək üçün müxtəlif forumlarda 9 nitq və təqdimatla çıxış edilib. Ticarət nümayəndəliyi tərəfindən 3 webinar və onlayn biznes forum təşkil edilib. Azərbaycan şərabçılıq və xalçaçılığının Çində perspektivlərinə dair 2 bazar araşdırması həyata keçirilib. Ümumiyyətlə, Çinin dövlət qurumları, ticarət palataları, biznes assosiasiyaları və şirkətlərlə 60-dan çox görüş keçirilib. Həmçinin keçən il Harbin şəhərində Cihab ticarət mərkəzində ticarət bölməsi və Lianyungan şəhərində də ticarət evimiz fəaliyyətə başlamışdır. Çox sağ olun, Təmir müəllim, ətraflı məlumata görə. Siz də sağ olun, minnətdarımız. Xatırlayaq ki, Real Intervunun bu dəfə çıxınağı Azərbaycanın Çindəki ticarət nümayəndəsi Teymur Nadiroğlu idi. Biz onunla iki ölkə arasında ticari iqtisadi əlaqələrin hazırki vəziyyətini və perspektivlərini dair fikir mübadiləsi aparırıq. Hələlik, salamat qalın.